إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له وما يضلل فلا هادي له أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين أما بعد أن birincisi bu meclisin sebepkarı olan bizim qardaşımız hansı ki onun evladı dünyaya gəlib. Onun üçün dua eləyirik və Allah Subhanahu Taala istəyir ki o evladı salihlərdən etsin. Və sələfdən varid olan bəzi dualar da var ki, məsələn onlardan Allah gəlib ki sələflər deyərdi. Niyə görə deyirəm sələflər? Çünki sünnədən sabit deyil bu dualar, amma yayılmış və xeyirli bərəkətli dualardır inşallah ki. Barakallahu lekə fil məvhub lek وَشَكَرْتَ الْوَاحِبُ وَبَلَغَ اَشُدَّهَا وَرُزِقْتَ بِرَّهَا Onu, o hədiyyəni Allah-u Teala sənin üçün bərəkətli eləsin, onu verənə şükür etmiş olasan və Allah-u Teala həmin o evladı dolğunluq yaşına çatdırsın, valideynlərinə yaxşılıq eləyən evlad olsun. Həmçin Həsən Əl-Bəsri təzə evladı olan ailələr üçün belə dua edib, deyərdi ki, جَعَلَهُ اللَّهِ mübarəkən alə ümməti Muhammedin. Allah onun Muhammed ümmətinə mübarək evlad etsin. Biz də həmin bu balamızsın, qız balamızsın, həmin duanı edirik. Cəaləhəllahu mübarəkətən alə ümməti Muhammedin sallallahu aleyhi və səlləm. Və beləcə umumən də xoş dualar qapısı açıqdır. Kim nə qədər istəsə də, nə formada istəsə də xeyirli dualar eləyə bilər. Biz də uca Allahdan istəyirik ki, onu valideynlərinin başına qiyamət günü qızıldan tac qoyan evlatlardan eləsin. Allah Taala ona və digər onun yaxınlarına və bütün müsəlmanların evladlarına Quran sünnə tərbiyəsində böyüməyi nəsib etsin. Və həqiqətən də Allah Subhanahu Taala'nın lütfündəndir ki, insanları birləşdirir, evləndirir, onları ailə edir və həmçinin də onları evladlar nəsib edir. Bu Allah Taala'nın yeri göyü yaradandan bəri onların həyatı sürəkli olsun deyə qoyulmuş bir sünnətdir, qanundur ki, qiyamətə qədər dəyişilməz bir şeydir. Və bu, bütün canlılarda var, dünyada yaşayan məxluqatda vardır və lakin bu müsəlmanların içində bunun öz bəzi qanunları vardır və həmçinin də ədəbləri və eləcə də məsuliyyəti vardır. Və əsas məsuliyyəti də odur ki, onlara gözəl şəkildə tərbiyə vermək. Və bu da, yəni bizdən bu ailəyə bir öyüd tövsiyə olsun ki, hansı ki, bu da Allah və Rasulunun tövsiyəsidir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, hər kəs öz riayətində olanlardan məsuldur. Hər bir kəsiniz çobansınız və hər bir çoban da öz riayətində olandan, öz sürüsündən məsuldur. Və bu günlərdə hər bir insan öz ailəsindən, öz riayətində olanlardan məsuldur, onların məsuliyyətini daşıyır və onların tərbiyəsinə görə sorumludur. Hətta gəlib ki, qiyamət günü əzaba, əzabla hökm kəsilən evladlar atasından yapışacaq, atasının yaxasından yapışacaq və onlardan haqqın tələb eləyəcək ki, niyə görə mənə namaz qılmağa əmr etmədin? Hətta gəlib ki, deyəcəklər ki, niyə görə bizi döymədiniz? Niyə görə məni döymədin? Təsəvvür edin, bu dünyada heç kəsə döyülmək xoş gəlmir. Hətta evlad, atası belə onu döyməsi ona xoş gəlmir. Və əslində də döymək zaten bəyənilməyən bir şeydir. Tənbih üçün yüngülbari misvaqla belə də vurmaq gəlib ki, o da nədir, hiss eləsin ki, elədiyi əməl düzgün deyil. Lakin o gün, qiyamət günü əzabın haqq olduğunu gördükdən sonra evladlar hətta atasının yaxasından yapışacaq ki, niyə görə bizi döymədiniz? Niyə görə döymədiniz? Niyə görə? Yəni, məcbur edərdin heç olmasa, mən nədir, şəhvətlərimə uymazdım. Allahın əmrlərini yerinə yetirib, qadağan etdiyi şeylərdən çəkinərdim. Ona görə bu dünyada həm valideynlərin üzərinə düşən məsuliyyət var ki, evladlarına salih tərbiyə versinlər və evladların üzərinə düşən məsuliyyət odur ki, valideynləri onlara nəyi əmr edirsə yerinə yetirsinlər. İlla ki, Allah və Rasulunun əmrinə müxalif olan hər hansı bir şeyi əmr edərlərsə. Amma ümumən bütün dünyavi işlərdə və ələ xüsus da tərbiyə məsələlərində mütləqən valideynlərinə tabi olmalıdırlar. Lakin bu günləri bu qısa bir xatırlatma idi. Əsas istəyirəm danışaq öz qardaşlığımız barədə. Yəni bu günləri Allah Taala'nın bizə böyük bir neməti və lütfidir ki, bizləri öz dinində qardaş etmişdi və
və bu qardaşlığı qorumaq üçün də bizə çoxlu əmrlər var və həmçinin bu qardaşlığı çorlamayaq deyə bəzi qadağalar var ki, o qadağalar, o hədləri, hüdudları keçməyək ki, qardaşlığımız nədir? Zəifləməsin. O qadağalardan sadəcə biri barədə danışacağıq. Biri barədə. Yəni, bu qardaşlıq mövzusunda kiçik bir cüz'iyyətə toxunacağıq ki, qardaşlığımızı qorumaqda qoy möhkəm olaq. Allah Taala Qurani Kərimdə buyurur ki, وَلَا تَنَازَعُوا فَتَفْشَلُوا وَتَزْحَبَ رِيحُكُمْ Bir-birinizlə mübahisə edib, tartışmayın ki, zəifləməyəsiniz və gücünüz, qüvvətiniz getməsin. Demək, ərəb dilində şərti cümlələr vardır. Şərti cümlələr vardır. O da nədir? Yəni, şərtlə cavabın bir cümlədə bir araya gəlməsi və şərtin hasil olduğu halda cavabın da mütləqə hasil olmasının zəruriliyi. Allah Taala burada bizə deməsi ki, tartışmayın, bu artıq şərtdir. Şərtin cavabı nədir? Zəifləmək, gücün və qüvvətin getməsi. Ələxüsusda orada fə qoşmasının gəlməsi. Məsələn, cümlədə gəlir ki, وَلَا تَنَازَعُوا فَتَفْشَلُوا Orada vav da gələ bilər. Vav da qoşmadır, fə də qoşma hərfidir. Lakin vavla fənin arasında bəlağı bir fərq var ki, fə daha yaxınlığı bildirir və surətə bir işarədir. Başqa sözlə desək, mənalı tərcümə yanaşsaq məna yönündən, o deməkdir ki, çəkişməyin, dartışmayın. Əgər çəkişib dartışsanız, dərhal zəifləyəcəksiniz. Dərhal. Sonra yox, bir müddətdən sonra və s. yox. Madəm ki, fə qoşması gəldisə, artıq şərtin cavabı mütləqən tez bir zamanda hasil olacaqdır. Və buna da ən birinci tarix şahiddir. İkincisi də ki, müsəlmanlar da hər zaman, yaşadıqları zamanda və yaşadıqları məkanda buna şahid olublar. O zaman ki, müsəlmanlar dartışdı, çəkişdi, ixtilaflar etdilər, ələxsus da dünya malı üzərində bir-birlərinə girdilər, o zaman müsəlmanların gücü, qüvvəti gedir. Çəkişməyin, tartışmayın ki, zəifləməyəsiniz. Və təfşəlu sözü, fəşəl sözü və yaxud da fəşələ feyli biz onu zəifləməyəniz kimi tərcümə edirik. Amma onun əslində mənası daha genişdir. Daha genişdir. Yəni ki, keyfiyyətiniz düşməsin, zəifləməyəsiniz, zay olmayasınız. Yəni, böyük bir geniş məfhumu vardır. Hamısı da mənfi mənalara dəlalət edir. O zaman ki, müsəlmanlar dartışır və onların bütün keyfiyyətləri gedir. O qardaşlıq, birlik, izzət, hamısı nədir? O dartışmadan, çəkişmədən sonra məhv olub gedir. Tabi ki, وَتَزْحَبَ رِيحُكُمْ Və həmçinin də gücünüz, qüvvətiniz gedir. İndi baxaq bu günləri müsəlmanların halına. Birinci baxırıq cümlənin əvvəlinə. Dartışma məsələsi, çəkişmə məsələsi, mübahisə məsələsi, ixtilaf, firqələrə bölünmək, parçalanmaq var, yoxdur. Var, düzdür. Yaxşı, bu, həmin o dartışma hansı devirdə başladı? Hansı ki, o üç xeyirli nəsil ortadan gedəndən sonra. Düzdür. Üç xeyirli nəsil ortadan gedəndən sonra artıq müsəlmanlar arasında geniş bir şəkildə çəkişmə, dartışma düşdü. Hansı ki, baxmayaraq, onların da vaxtında olmuşdu, lakin bir o qədər də yox. Və nə qədərində olmuşdursa, bir o qədər də zəifləmişdilər, düzdürmü? Ancaq yox, o üçü xeyirli nəsil ki, getdi, yəni Peyğəmbər s.ə.v-in peyğəmbərliyindən üç əsr ki, keçdi, artıq ondan sonraki müsəlmanların halına baxanda biz nə görürük? Zəiflik. Zəiflik görürük. Və artıq ondan sonra müsəlmanların gücü, qüvvəsi getdi. Baxın, İslamın devirlərində ərəblərin heç vaxt dövləti olmayıb, heç vaxt ordusu olmayıb, nəinki bir imperiyası olsun. Düzdürmü? Lakin onlar birləşdiyinə görə, bir olduğundan dolayı onların silahı, gücü, qüvvəsi, yəni maddiyyətdən gedir söhbət, olmasa belə, yaxud da az olsa belə, onlar iman gücü ilə, birliyi ilə, qardaşlıqla böyük-böyük imperiyaları diz çökdürdülər. Düzdürmü? Fars imperiyası, Rum imperiyası və s. Lakin üstündən bir müddətlər keçəndən sonra artıq nədir? Müsəlmanlar bölündü, parçalandı. Bölündü. Hətta o yerə gəldi, çatdı ki, o boyda Abbasi xilafəsi simvolik olaraq İraqın bir
kiçik hissəsində kiçik bir devlet kimi qalmışdı. Və Eyyubilər, Səlcuqilər beləcə nə qədər İslam torpaqlarında müsəlmanlar var idsə, hamısı kiçik-kiçik devlətçilərə bölündü, parçalandı. Düzdür mü Allah? Kiçik-kiçik nə qədər devlətlər yarandı. Bizim dilimizdə kiçik xanlıqlar və yaxud da başqa-başqa devlət kimi toplumlar yarandı, hərəsinin özünün rəhbəri oldu, özünün cəmaatı oldu, hərəsi başladı özünün təsibini çəkməyə, hətta bir-birləri ilə müharibələr etdilər və beləcə nədir? Bu günləri artıq bizim gördüyümüz zəif bir hala gəlib çıxıblar. Və İslam düşmənlərinin də ən çox üzərində çalışdıqları məsələ müsəlmanların bir-birləri ilə ixtilaf salmasıdır. Müsəlmanlar bir-biri ilə çəkişib dartışmasıdır, ələxüsusda dünyavi məsələlərdə. Ələxüsusda dünyavi məsələlərdə, dünyavi məsələdə ümumiyyətlə müsəlmanın bir-birinə kin bəsləməsi, bir-birinə düşmənçilik etməsi, bir-birinin həsədin etməsi qətiyyən bəyənilməyən bir şeydir. Çəkişməyin, dartışmayın ki, gücünüz, qüvvətiniz zəifləməyəsiniz və gücünüz, qüvvətiniz getməsin. Və bu günləri baxarsan, hətta bəzi müsəlman devlətləri, müsəlman xalqları var ki, böyük bir ərazini təşkil edir, çoxlu say daşıyır, lakin zəifçilik vardır. O da nəyə görədir? Çünki bir araya gələ bilmirlər. Bir araya gəlmirlər. Sanki ittifak ediblər ki, ixtilaf edəcəyik. Yəni, nə olursa olsun, bir araya gəlməyir. Sanki bunun üzərində ittifak ediblər. Və bu da İslam düşmənlərinə ən çox sərf eləyən bir şeydir. Və beləcə də nədir? Müsəlmanlar heç vaxt zəfərə, gücə, qüvvətə nail ola bilmirlər. Hətta o devirlərdə, həmin o dediyimiz o, yəni müsəlmanlar bölünüb parçalandıqları devirlərə baxanda elə vaxtlar olub ki, qeyri-müsəlmanların müsəlmanlara hücum etməsindən digər müsəlman devlətləri seviniblər. Və sanki bunu özlərinə bir uğur kimi qəbul edəyiblər. Ancaq əslində müsəlman müsəlmanın məğlubiyyətinə sevinməz. Müsəlman müsəlmanın zəifliyinə sevinməz. Əksinə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, müsəlmanlar vahid bir bədən kimidirlər. Başqa hədisdə buyurur ki, müsəlmanlar bir bina kimidirlər. Və sonra mübarək barmaqları bir-birinə keçirdilər və buyurur ki, və biri digərin tamamlayır. Yəni necə ki, kərpicləri kərpicvari qoyub binanı tikirlər, bina möhkəm olsun, partlamasın, çatlamasın deyə və müsəlmanlar da eləcə biri digərin tamamlamalıdır. Varlı kasıbın kasıblığını örtməlidir. Güclü, zəifin, zəifçiliyin tamamlamalıdır və beləcə müsəlmanlar bir-birini tamamlayıb müdafiə edərək izzətə və gücə nail olurlar. Amma hətta fərdi yöndən də yanaşdıq məsələyə, hətta bir ailənin içində və yaxud da kiçik bir toplumun içində görürsən ki, yenə də bunu açıq-aşkar bir şahidi oluruq. O zaman ki, bir rayonun, bir kəndin, bir bölgənin cəmatı bir-biri ilə eynidir, bir məsləkdədirlər, eyni safdadırlar, o zaman nədir? Allah da onlara bərəkət verir. Dəvətləri də bərəkətdə olur və hörmətləri də çox olur. Yox, o zaman ki, artıq bir-biri ilə çəkişib dartışdılar, o zaman nə olur? Artıq zəifləyirlər. Belə insanlar var ki, qəlbində xəstə olan, onlar elə bilirlər ki, ixtilaf salmaq yaxşı şeydir. Elə bilirlər ki, nəsə bir təzə şey gətirmək, təzə şey ortaya salmaq, və bunun üzərində çəkişmə və dartışma salmaq yaxşı bir şeydir. Və istəyirlər ki, adları həmişə qəribəlikdə səslənsin. Və ola bilsin ki, insan bir cəmiyyətdə yaşayar, tanınmaya bilər. Lakin onun izi olar xeyir işlərdə, yaxşı işlərdə. Amma ola bilsin ki, insan bunu qəbul eləməsin. Qəlbi xəstə olan, şan-şöhrətə meyilli olan insanlar var ki, bunu qəbul eləmirlər. İstəyirlər ki, adları hallansın. Və düşünmürlər ki, yaxşı şey və yaxud da pis şey. Tək adımız hallansın. Və İslam dinində də bir çox məsələlər var ki, ixtilaflı məsələlərdir. İxtilaflı məsələlərdir. Və bir şeyin İslamda olması, o demək deyil ki, kim onu necə gəldi, harada gəldi, danışıb təbliğ eləyə bilər. Ələxsus da o həmin bir yerdə tanınmamış qəribə səslənsə belə, səslənirsə. Amma adam deyir ki, yox, tək mənim adım hallansın. Tək ki, desinlər ki, bunun da səsi gəldi, bu da danışa bilir, bu da nəsə bilir, bunun da məlumatı var deyə nəsə bir şey atır ortalığa. Atır ortalığa,
Daha düşünmür ki, bu düzdür, adı səslənə biləcək, müəyyən qədər tanına biləcək. Lakin müsəlmanlar bir-birinə dəyəcək. Müsəlmanların safları parçalanacaq. Hətta o elə gəlib çatır ki, müsəlmanlar bir-birini təkfir edir, hətta bir-birinə müharibə aparırlar. Və bu da tarixdə kifayət qədər buna misallar vardır ki, müsəlmanlar aralarında nə qədər bir-birləri ilə çəkişmələr, dartışmalar, hətta qan tökülmüşdür. Biz insanlar da bir müsəlman olaraq baxmalıyıq həmişə tariximizə. Baxmalıyıq o tarixdən ibrət almalıyıq. Bizim sələflərimiz yaxşı yöndə nə yaşayıbsa xeyirdə biz ona tabi olmalıyıq. Ona görə həmişə necə deyilir? O salih xeyirdə onlara tabi olanlar. Və mən təbiəhum bi ihsan. Yaxşılıqlarda onlara tabi olanlar. Hər şeydə deyil. Çünki xatası səhvsiz insan yoxdur. Lakin biz onların səhvlərinə, xatalarına deyil, əksinə onların səhvləri, xataları olubsa da, baxıb onlardan nəticə çıxardıb o səhvləri etməməyə çalışmalıyıq. Və yaxşılıqlarda sələflərimizə tabi olmalıyıq. Lakin, yenə deyirəm, qəlbində xəstə olan insanlar həmişə çalışırlar ki, nə isə bir nöqsan, ondan sonra bir ixtilaf tapsınlar və ondan yapışsınlar, onu qabartsınlar ki, nədir, insanlar bunu tanısın və yaxud da bu ixtilaf salsın deyə. Və bu tarixdə buna düşmən barmaqları da olub bu kimi şeylərdə və bundan məharətlə yardımlaşmağa çalışıblar və bu kimi şeylərdən istifadə ediblər ki, müsəlmanların birliyi parçalansın. Və bu tək İslam aləmində deyil, bütün dünyada, bütün toplumlarda belə bir şey olmuşdur. Lakin ağıllı insanlar həmişə öz riayətində olanları belə şeydən qorumağa çalışıblar. Qoruyublar ki, heç vaxt onların arasında ixtilaf düşməsin. Və bunların da başında Peyğəmbərimiz sallallahu aleyhi və sələm. Peyğəmbər sallallahu aleyhi və sələm həmişə ümmətin qoruyardı. Həmişə. Eşidəndə ki, Aus və Xəcraz qəbiləsi artıq yenidən, hətta İslamdan sonra bir-birinə qarşı kim bəsləyirlər, az qalırlar ki, bir-birinə vuruşsunlar, gəlir dərhal onların yanına sakitləşdirir, deyir, Allahdan utanmırsınız. Allahdan utanmırsınız. O Allah ki, siz bir-birinizə düşmən ikən sizin qəlblərinizi birləşdirdi. Sizi qardaş etdi, hansı ki, Ali İmran surəsində bu barədə ayətlər nazil olmuşdur. Bəs indi utanmırsınız Allahdan ki, bir-birinizə qarşı yenidən kim bəsləmək istəyirsiniz? Və həmişə Peyğəmbər sallallahu əleyhi və səlləm çalışırdı ki, ümməti bir olsun. Hətta döyüşlərin birində otururlar dincəlməyə, səfərlərin birində otururlar dincəlməyə. Peyğəmbər sallallahu əleyhi və səlləm baxır ki, səhabələr paramparça oturublar. 5 nəfər burada, 3 nəfər orada, 10 nəfər orada və dərhal onlara səslənərək buyurur ki, məli əraqum izin. Mənə nə olub ki, sizi belə paramparça görürəm? Hətta adi bir şeydə belə istəyir ki, onlar bir məclisdə olsun, bir yerdə olsun. Hələ bu cismani ayrılıqdır. Gəl gör ki, qəlblər parçalansa necə? Hər gəl gör ki, ürəklər fərqlənsə necə? Bir-birinə qarşı kinə, küdurətə çevrilsə necə? Artıq bu halda insanların daha çox islaha ehtiyacı vardır. Daha çox islaha ehtiyacı vardır. Biz də bu günləri öz növbəmizdə, yəni bizim üzərimizə düşən odur ki, hazır ki, bizim bu qardaşlığımız ki, var Allah onu bizə verib, onu qoruyaq. Onu möhkəmləndirək və onu zəiflədən nə varsa ondan qardaşlığımızı qoruyaq. Ələxüsusda ixtilaflar. Ələxüsusda ixtilaflar, tartışmalar və çəkişmələr. Alimlərin arasında ixtilaf ola bilər. Alimlər iştihad edirlər. Alimlər hətta xata etsə belə o iştihadlarına görə savab qazanırlar. Lakin sən o alimin hətta iştihadında haqqa isabət etdiyi bir məsələni belə gətirib müsəlmanın arasında salmağınla təfriqəçilik salacaqsansa, sən ona görə günah qazanırsan. Aydındır? Demək istədiyim odur ki, yəni sənin gətirdiyin bu yeni fikir Allah dərgahında haqq olsa belə, lakin müsəlmanların arasında parçalanma salacaqsa, ələxüsus da bu fikri məsələlər falan, iştihadı qəbul edən məsələlər, o zaman sən həmin o haqq olan kəlmə ilə günah qazanmış olursan. Ona görə sələflər deyərdi ki, haqq o deməkdir ki, hər yerdə və necə gəldi deyilsin. İnsan ədalətli və hikmətli olmalıdır. Və hikmət də odur ki, ədalət də odur ki, bir şeyi lazımı yerində demək, lazımı yerinə qoymaq, lazımı şəkildə və insanların halına uyğun olaraq onlara söyləmək. Ələxüsusda, o yerdə, o bölgədə alim varsa, axsaqqal varsa, elm tələbəsi varsa, o zaman ümumiyyətlə bu kimi məsələlər sıradan olan insanların həm vəzifəsi görəvi deyil və həmçinin də onlara halal deyil ki, bu kimi məsələlərdə danışsınlar.
Əksi halda isə nəticə hər bir kəsin gözü qabağındadır ki, biz nələrin şahidi olmuşuq bu kimi xatalara yol verildiyi halda. Ona görə hər kəs öz məsuliyyətini bilməlidir və hər kəs öz yerini bilməlidir. Hər kəs üzərinə düşən vəzifə ilə məşğul olmalıdır. Bizim hər birimizin bugün üzərimizə düşən məsələ nədir? Ən birincisi öyrənmək, elmlənmək. İkincisi o öyrəndiyimiz elmə əməl eləmək. Üçüncüsü isə hikmətli bir şəkildə gözəl möcüzələrlə onu insanlara çatdırmaq və insanlara sevdirmək. Gözəl bir şəkildə. Və bunu bacarmırsansa artıq elə bilməyin, özün əməl eləməyin kifayətdir. Yox, bacarırsansa elmin və hikmətin dərəcəsində bunu insanlara təbliğ etməlisən. Və bu da şəksiz ki, heç də asan bir şey deyil. Bunun da özünün bir əziyyəti vardır və buna da səbr etmək, gözəl şəkildə qarşılıq vermək. Və bu dörd şey bu günləri bizim hər birimizin vəzifəsidir. Öyrənmək, əməl etmək, təbliğ etmək və bu təbliğat devrində səbr etmək. Belə olduğu halda biz vəzifəmizi yerinə yetirməliyik. Amma yox insanlara hökm vermək, ixtilaflı məsələlər gətirmək, çəkişmə, tartışma salmaq bu bizim həm vəzifəmiz deyil, həmçində bizə icazəli deyil ki, bu kimi məsələləri qabardaq, bir-birimizin qardaşlığını zəiflədək. Vallahi billahi ki, bu günləri bizim bu yaşadığımız qardaşlıq neməti və bunu tam əminliyimlə deyirəm, İslam nemətindən sonra ən böyük nemətdir ki, Allah təala bizə verib. Və məhz bu nemət sayəsində biz səbr eləyib sabit qala bilirik. Və yaxud da bizim sabit qalmağımıza ən çox kömək olan səbəb Allahın izni ilə qardaşlıq nemətidir. Ona görə daha çox haqq edir ki, biz onu qoruyaq. Və qardaşlarımızın da qayğısına qalaq. Qardaşlarımızın halı ilə maraqlanaq. Onların qayğısına qalaq. Onların çətin vəziyyətlərində onlarla bir yerdə olaq. Əsas çətin vəziyyətdədir. Yaxşı halda hamı-hamının dostudur. Hamı-hamının qardaşıdır. Əsas çətin vaxtdadır. Əsas çətin vaxtdadır. Və bu da biz hidayət olanda təzə vaxtlarda başqa əməllər kimi buna daha çox diqqət eləyirdik. Lakin bir müddət keçəndən sonra necə başqa salih əməllər adiləşdiyi kimi bu da bizim gözümüzdə adiləşir və əməl eləməyinə də azalır. Bu gün Allah həmd olsun. Demək olar ki, çox az bir faiz istisna olmaqla hər kəsin evində bir para çörəyi var, bir qazan yeməyi var, bişirib yeyirlər. Düzdürmü? Kimində az, kimində çox. Heç kim bu günləri ac yatmır. Həmd olsun Allaha, az bir qisim istisna olmaq. Yox, yatırsa o da bizim günahlarımızdır. O tanıyanların, qonşusunun, qohumunun günahıdır. Amma ümumən yox. Və bu qayğıkeş olmaq heç də kasıbçılıq əlaməti deyil. Yəni, o demək deyil ki, kimsə acından ölsün, sən ged onun qayğısını çək. Kimsə kasıb olsun, qayğısını çək. Xeyr, insan zəngin də ola bilər, lakin sənin bir təbəssümün onu xoşbəxt eləyə bilər. Hansı ki, onun varı dövlət var, lakin ona bir təsəlli verəcək bir söhbət lazımdır. Təsəlli verəcək bir mövzə lazımdır. Ona təsəlli verən bir ayəti, hədisi oxuyub ona xatırlatmaq lazımdır. Və bil ki, sənin bir hərəkətin, bir gülümsəməyin, bir xoş nəsiyyətin bir qardaşına böyük bir təsəlli ola bilər. Və beləcə hər bir işdə müsəlman müsəlmanın yanında olmalıdır. Müsəlman müsəlmanın arxasında olmalıdır. Və müsəlman həmişə rahat olmalıdır ki, mənim bu kimi qardaşlarım var ki, və bunların sayəsində Allah təala mənim işimi gücümü asanlaşdırır, dərdimi yüngülləşdirir. Baxın, səhabələrin həyatına, Peyğəmbər sallallahu əleyhi və səlləmin onlarla davranışına, hər bir işlərində onların yanında olurdu. Hər bir işlərində. Və heç vaxt onları qayğıları ilə baş-başa buraxmırdı. Nəyi bacarırsa o deyir, bəzən sözlə kömək edirdi. Bəzən bir kəlmə sözlə. Baxın, məsələn, İslamda ən böyük baş verən hadisələrdəndir və İslamın tarixinə yazılmış və kişilərin siyahısına düşən insanların səbəbkarı olan hadisə idi ki, Allah Taala Yasirin ailəsinin o hadisədə qədərlərinə yazdı ki, o hadisədə onların adı hallansın. Allah onlardan razı olsun. Yasiri və onun zövcəsi Suməyyəni və həmçində evladları, Ammarı necə müsəlmanlar işgəncə verdilər. Atasını öldürdülər Yasiri, Suməyyəni öldürdülər, hətta işgəncə verərək və çox çətin bir vəziyyətdə və Ammarın gözü önündə. Peyğəmbər sallallahu əleyhi və səlləm gəldi onların yanında nə dedi? Sabran ələ Yasir fə innə məvidəkum əl-cənnə. Səbr edin, ey Yasir ailəsi, sözsüz ki, dönüş yeriniz cənnətdir. Adi bir kəlmə. Qolu ilə kömək eləyə bilmədi, gücü ilə kömək eləyə bilmədi, qılıncı ilə kömək eləyə bilmədi. O vaxtı onun köməyə
sadəcə bir kəlmə ilə gücü çatırdı və onu da etdi. Bu kimi şeylər bizə dəlildir ki, bizə şahiddir ki, tarixdən, İslam tarixindən biz qardaşlarımıza bəzən bir kəlmə ilə belə kömək edə bilərik. Nəinki kömək, az öncə dediyim kimi, hətta həyatlarında dəyişiklik yarada bilərik. Ona görə heç bir şey kiçik görmək lazım deyil. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, müsəlman müsəlmanın üzünə gülümsəməsi sədəqədir. Bəzən adi bu gülümsəməyi kimdənsə almaq olmur. Bəlkə müsəlman müsəlman qardaşından həsrətlə gözləyir ki, mənim üzümə gülümsəsin. Niyə görə? Çünki qəlblər daşlaşıb, mərhəmət azalıb. Və yaxud da Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, gözəl söz sədəqədir. Gözəl söz sədəqədir. Ola bilsin, sənin bu günlərin malına, dövlətlə sədəqə verməyə imkanı yoxdur, lakin gözəl bir sözlə sədəqə verə bilərsin. Təsəvvür elə, bir insan qəmgin halda oturub, gəlib yanında dayanırsan, qardaşın, bacın, anın, xalın, bibin, fərq heç ola bilsin, tanımadığın bir insanın, dayanırsan yanında, iki kəlmə ona gözəl sözlər deyirsən. Darıxma, səbirli ol, inşallah bu dünya keçicidir, bu dünya imtihanlar dünyasıdır, imtihanlar diyarıdır. Və bu dünyada hər kəs imtihan olunur. İnsanların ən xeyirlisi, peyğəmbərlərin ən şərafətlisi olan Muhammed sallallahu aleyhi və səlləm insanların ən çox ibtilalara düçar olduğu bir insandır. Lakin hamısı ötüb keçici bir şeydir. Hamısı ötüb. Adi bu bir cümlə ilə, iki cümlə ilə sən insana böyük bir təskinlik verə bilərsən. Və həqiqətən də insan bəzən elmli də ola bilər, alim də ola bilər, salih, təqvalı bir insan da ola bilər. Lakin o an onun ehtiyacı var ki, kimsə ona nəsə desin. Və buna da ən böyük şahid, yəni İslam tarixindən, Peyğəmbər sallallahu aleyhi ve sellem sahabilə həyatından, Peyğəmbər sallallahu aleyhi ve sellem ölümündəki baş verən hadisə, hansı ki o hadisə müsəlmanların ən böyük bəlası idi. Ən böyük bəla müsəlman ümmətinə Peyğəmbər sallallahu aleyhi ve sellemin ölümü ilə gəldi. Deyirlər ki, Mədinə onun gəlişi ilə nurlandı və o dünyadan köçəndə sanki Mədinəyə zülmət çökdü. O şəkildə qarşıladılar Peyğəmbər sallallahu aleyhi ve sellemin. Ömər ibn Xattab, bilirsiniz, ən fəzilətli səhabələrdəndir və daima Peyğəmbər sallallahu aleyhi ve sellemin yanında olub, hər bir malı ilə, istər canı ilə, hər bir yöndən Peyğəmbərə dəstək olub, İslama dəstək olub. Lakin Peyğəmbər sallallahu aleyhi ve sellem dünyasını dəyişəndə nədir? Bu müsibətə dözə bilmədi. Bu müsibətə uyğun mövqe seçə bilmədi. Neynədir orada? Dedi, kim desə ki, Muhammed ölüb, qılınca onun boynunu vuracaq. Hadisənin böyüklüyü bəzən elə olur ki, İnsan ona tab gətirə bilmir. Və yaxud da insan anidən neyniyir, uyğun mövqeyi seçə bilmir. Ömər bu xattab da dedi ki, kim desə Muhammed ölüb, onun boynunu vuracaq. Abu Bəkir Əs-Siddiq gəldi, ona ayə oxudu ki, Peyğəmbər sallallahu aleyhi ve sellem ölümü barədə. Dedi ki, innəkə meyyutun fə innəhum meyyutun. Sən də öləcəksən, onlar da öləcəkdir. Başqa bir yerdə Allah Teala buyurur ki, sən onlardan heç birinin atası deyilsən, sən onlardan heç birinin atası deyilsən, sözsüz ki, sən öldükdə onlar dünyada mı qalacaqlar? Bu kimi ayətləri oxuyur, Ömər bin Xattab deyir ki, sanki o ayəni ilk dəfə deyişdim. Və ondan sonra artıq sakitləşir. Görsün, ona görə arxayın olmaq deyil ki, insanın zənginliyi, insanın elmi, təqvası. İnsan bəzən unudur hər şeyi. İnsan unutqandır, insan zəifdir. İnsan hadisələrdən insan dəyişilə bilir. Ona görə heç bir şey kiçik görmək lazım deyil. Daima müsəlmanların istənilən nə qayğısı, çətinliyi olursa, onların yanında olmaq lazımdır. Və ələ xüsus da sənin bura köməyin çatırsa. Ola bilsin, insan malı ilə kömək eləsin. Ola bilsin, insan canı ilə, gücü ilə, qüvvəti ilə kömək eləsin. Ola bilsin, insan evlatları ilə kömək eləsin. Ola bilsin ki, insan kəlməsi ilə kömək eləsin. Olub ki, tarixdə belə hadisələr var ki, bir insan evladını itirib, canından böyük zərbə alıb, varın dövlətini itirib və buna çoxlu insanlar gəliblər təsəlli verməyə çalışıblar. Və birisi deyib ki, bax gör, Allah Teala sənin nə qədər sahib olduğu nemətlər var ki, onları sənə saxlayıb, yalnız bunu alıb səndən. Və deyir ki, Allahın da olsun, mənim deyəcəm, belə təsəlli verən olmadı. O bir kəlmə ilə artıq o insan nədir sakitləşir, hansı ki, evladı ölür və özü də şikəst olur. Dəvələr onu, dəvə yataq girirlər, dəvə töləsinə, dəvə tapdalayır onun, özü şikəst olur, evladı da orada dünyasını dəyişir. Baxın, bir kəlmə ilə artıq onu təskinliyi verdi. Müsəlman, zaten müsəlmana vacibdir ki, bəlalar vaxtı
sabit olsun, səbirli olsun, təmkinli olsun. Lakin ola bilsin ki, insan özünü itirsin, ola bilsin dözə bilməsin. O halda artıq nə etmək? Onun yanında olmaq, ona təskinlik eləmək, səbir diləmək və həmçinin də ona göstərmək lazımdır ki, sən tək deyilsin. Ən böyük dəstək budur. İnsanın çətin vaxtında ona göstərəsən ki, sən tək deyilsin. Və belə olanda təsəvvür elə insanın başına gələn bir müsibəti sən onun üçün bir xoşbəxtçiliyə çevirirsən. Artıq insan həmin o müsibəti unudur və deyir ki, Allah həmd olsun ki, mənim belə qardaşlarım var. Onsuz bu dünya ayrılıqdır. Bu dünyada ayrılıqsız yaşamaq mümkün deyil. Ər arvadı itirir gec tez, arvad əri itirir. Ata evladı itirir, evlad atanı itirir. Düzdür mü? Dost dostu itirir. Əbədiyyən bir şey yoxdur. Sadəcə gec tez var. Yazılan o qədər var ki, hansı ki nə ertələmək olur, nə tezləşdirmək olur. Lakin insanlar qəlblərində Allah təala rəhmət qoyub, qəlblərində şəfqət var. Ona görə bu şeylərə dözə bilmirlər. Ayrılıq vaxtı, belə çətin vaxtı, ələ xüsusda insan evladı ilə, valideyni ilə, yaxınları ilə ibtila olursa. O zaman artıq nədir? Onların yanında olmaq, onlara təskinlik vermək, onların dərdlərini onlara unutturmaq. Baxın, neçə-neçə müsəlmanlar olub ki, onlara böyük zərbə deyib. Evi ilə, canı ilə, miniyi ilə. Və Allah həmd olsun ki, bizim elə tanıdığımız qardaşlar, yəni tanıdığımız toplum o məsələ neyiniblər? Elə yerində də anidən həll eləyiblər, sanki olmamış kimi və yaxud da əvvəlkindən də yaxşı bir halda onu bərpa eləyiblər, qaytarıblar. Bunlar hamısı nədir, qardaşlar? Bilirsiniz, insanlar heç kəsə təmənnasız bir qəpik belə qıymırlar. Bunlar hamısı Allahın verdiyi dinin, imanın nəticəsidir, bəhrəsidir. Hətta tanımadığı insana belə o imana görə, o dinə görə neyinirlər, əsirgəmirlər. Daima bir olurlar, möhkəm olurlar, qardaşlıq eləyirlər. Oca Allahdan istəyirəm ki, bizləri də bir-birinə səmimi qardaşlardan etsin və hər bir halımızda bizləri bir-birinin yanında etsin və bizləri bir-birinə qarşı qayğıkeş müsəlmanlardan etsin. Oca Allahdan istəyirəm ki, evladlarımızı salih tərbiyə eləməkdə bizlərə yardımcı olsun və bizlərə gözümüzün ağı-qarası olan salih evladlar nəsib eləsin və bizləri müttəqilərə imam etsin və yenə də oca Allahdan istəyirəm ki, bu evladımızı da salihlərdən etsin və onu valideynləri üçün xeyirli evladlardan etsin. أقول ما تسمعون أستغفر الله لي ولكم